Hallo liebe Leute, da bin ich wieder. Heute sprechen wir über das Geschlecht. Salam aziz dostlar, mən yenə buradayam. Bugün biz Alman dilində cinslər haqqında danışacağıq. Deutsche Nomen verwenden wir meistens mit Artikel. Alman dilində isimləri adətən artikel ilə işlədirik. Am Artikel erkennen wir Genus, Maskulin, Feminin, Neutral. Und kasus, nominativ, genitiv, dativ, akuzativ. Artikılların köməyi ilə biz ismin hansı cinsdə, hansı halda olduğunu öyrənə bilərik. Lehnen Sie am besten das Wort immer zusammen mit dem Artikel. Yaxşı olar ki, sözləri siz artikıllarla birgə öyrənəsiniz. Aber ich gebe euch ein paar Tipps, um zu entscheiden, ob ihr der, die oder das braucht. Lakin sizə mən bir neçə yolları göstərəcəm ki, hansı artikli istifadə etmək lazımdır. Wir fangen an. Biz başlayırıq. Maskulinin nomen. Artikel der. Der artiklinin işlənməsi. Männliche Person. Der Mann. Kişi cinsinə aid olan sözlərlə. Misal üçün, der Mann. Kişi sözcüğünün elə özü ilə işlənir. Jahreszeiten. İlin fəsilləri ilə. Der Frühling, der Sommer. Yaz, yay. Tage, Monate. Günlər, aylar. Der Dienstag, der August. Çərşənbə axşamı, August. Niederschläge, yağıntılar. Der Regen, der Schnee, der Hagel. Yağış, qar, dolu. Nomen auf Link. Sonu Link ilə qurtaran isimlerde. Der Schmetterling, der Lehrling. Kəpənək və yaxud da şagird. Nomen auf Ich. Sonu Ich ilə qurtaran isimlerde. Der Teppich, der Honig, Halça, bal. Nomen auf Ant. Sonu Ant ilə qurtaran isimlərdə. Der Elefant, der Lieferant. Elefant fildi, Lieferant isə təchizatçı. Vielen Nomen auf E. Bir çox isimlər hansı ki sonu E ilə qurtarır. Der Lehrer, müəllim, der Computer. Fremdwörter auf us. Xarici dillərdən Alman diline keçən və us ilə qurtaran sözlərdir. Der Zirkus, der Globus, Zirk və yaxud da Globus. Nomen aus verben ohne en. İsimləşmiş deməli fellərdən və yaxud da fellərdən düzələn isimlərdən yaranan sözlərdə hansı ki Fe'lin mastar sonluğu en istifadə olunmur. Der Schlaf, Schlafen sözündən yaranır. Schlaf sözü yuxu deməkdir və burada de artikli ilə işlənir. Feminine nomen. Artikel die. Die artiklinin işlənməsi. Weibliche Personen. Qadın cinsinə aid olan isimlərdə. Die Frau, die Lehrerin, xanım və yaxud da müəllim. Aber das Mädchen. Yəni, burada diqqət etmək lazımdır ki, bütün qadın cinsinə aid olan isimlər die artikli ilə işlənmir. Misal üçün, Mädchen sözü qız mənasını ifadə edir Azərbaycan dilində, lakin die artikli ilə deyil, das artikli ilə işlənir. As nomen verwendete Zahlen. İsimleşmiş sayılarda. Die eins. Bir. Die zwei. İki. Nomen auf ung. Sonu ung ile biten sözlerde. Die Landung. Die Übung. Eniş. Veyahut da çalışma. Nomen auf Schaft.
sonu şaft ilə qurtaran sözlərdir. Divisenşaft, elm, elm sözü di ilə işlənir. Nomen auf ion, sonu ion ilə qurtaran sözlərdir. Di diskussion, di situation, diskussiya, müzakirə, situasiya, vəziyyət. Nomen auf height, kite. Sonu height, kite ilə qurtaran isimlərdir. Die Freiheit, azadlıq. Nomen auf tet, sonu tet ilə qurtaran sözlər, isimlər. Die Universität, universitet sözü. Nomen auf ik, sonu ik ilə qurtaran sözlər. Die Musik, Fremwörter auf ans, ens. Alman dilində xarici dillərdən keçən sözlər hansız ki, son ans və ens ilə bitir. Die Toleranz, die Lizenz, toleranslıq, lisenziya. Fremwörter auf je, die Biologie, die Magie, biologiya və yaxud da sehr. Nomen auf u, sonu u ilə qurtaran sözlər. Die Kultur, die Prozedur, mədəniyyət və yaxud da prosedur. Deutsche Flüsse, Almanyada olan çaylar, Alman çay adları. Die Donau, die Mosel, die Elbe. Neutrale Nomen, Artikel das, das artiklının işlənməsi. Buxtabı, hərflərlə. Zum Beispiel das A. Nomen auf line hin, sonu line hin ilə qurtaran sözlərlə. Das Fräulein, das Mädchen, gənc xanım, qızcığaz. Nomen auf sonu ilə qurtaran sözlərlə. Das Museum, das Aquarium, muzey, akvarium. Fremwörter auf ma, Alman dilinə xarici dillərdən keçən sözlərlə hansı ki ma ilə qurtarır. Das Thema, das Drama, mövzu, dram. Nomen aus verben im infinitiv, feillərdən yaranan isimlərlə hansı ki öz məsdər halını qoruyub saxlayır. Das Essen, das Leben, yemək, həyat. Nomen aus English verben auf ing, das Meeting, das Training. İngilis dilindən Alman dilinə keçən feillər, isimləşmiş feillər hansı ki ing ilə qurtarır. Meeting, toplantı, training, hazırlaşma, məşq. Nomen aus adjektivin, die sich nicht auf etwas spezielles beziehen. Das Neue, das Ganze, das Gleiche. İsimləşmiş sifətlər hansı ki xüsusi bir əşyaya və yaxud da şəxsə aid edilmir. Yeni, bütün, oxşar kimi sözlər. Aba bəyaxdır, lakin diqqətli olmaq lazımdır. Bəzi hallarda isimləşmiş sifətlər xüsusi bir əşyanı və yaxud da xüsusi bir şəxsi göstərmək üçün istifadə edilir. Misal üçün, mən bir şəxsi göstərirəm və yanımdakı insanı deyirəm ki, o bizim yeni müəllimimizdir. Bu zaman müəllim sözünü işlətmədən belə söyləmək olar. Das ist der Neue. Danke fürs Zuschauen.